Azərbaycan Kapoeira Federasiyası və BMT-nin Qaçqınlar üzrə Ali Komissarlığının təşkilatçılığı ilə münaqişədən sonra Gənclər və Uşaqlara Dəstək adlı layihəyə yekun vurulub. Ötən ilin noyabr ayında start götürən və 100-ə yaxın iştirakçını əhatə edən layihə Bakı, Gəncə və Bərdə şəhərlərində təşkil olunub. Tədbirin əsas məqsədi vətən müharibəsindən əziyyət çəkmiş uşaq və gənclərə, şəhid övladlarına eləcə də ölkəmizdə yaşayan qaçqın statuslu şəxslərə kapoeira vasitəsilə psixoloji dəstək verməkdir. Müharibədən sonra, yəni münaqişədən sonra uşaq və yeniyetmələrə dəstək layihəmiz artıq başa çatdı. Amma biz bununla kifayətlənmirik və yeni kontraktlarımız var və biz həssas qrupla işləməyə başlayacaq. Ümid edirəm ki, bu layihələrimiz daha da davam edəcək və daha da çox töhfə verə biləcək Azərbaycana. Layihə müddətində iştirakçılara kapoeira məşqləri ilə yanaşı, təsviri sənət terapiyası üzrə də seminarlar keçirilib. Belə layihələr uşaq və gənclərin fiziki və əqli sağlamlığı üçün vacibdir. Tədbir gələcəkdə Azərbaycanda daha geniş coğrafiyanı əhatə edəcək. Təkcə idman yox, mədəniyyət və təsviri sənət sahələrində də işlər görülüb. Mərasimdə Gənclər və İdman Nazirliyinin, BMT-nin Qaçqınlar üzrə Ali Komissarlığının və Braziliya səfirliyinin nümayəndələri iştirak ediblər. Sonda fərqlənən iştirakçılara sertifikatlar təqdim olunub. Azərbaycan Kapoeira Federasiyası münaqişədən sonra Uşaq və Gənclərə Dəstək adlı layihəsinə yekun vurub. Federasiya ilə yanaşı BMT-nin Qaçqınlar üzrə Ali Komissarlığının təşkilatçılığı, Gənclər və İdman Nazirliyi, Braziliyanın Azərbaycandakı səfirliyi, həmçinin Sosial Xidmətlər Agentliyinin dəstəyi ilə reallaşan layihəyə 100-ə yaxın iştirakçı qoşulub. Belə ki, 3 ay ərzində Azərbaycanın 3 böyük şəhərində, Bakı, Gəncə və Bərdədə reallaşan tədbirlərdə peşəkar məşqçi heyəti, eyni zamanda psixoloqlar, sosial işçilər və könüllülər aktiv şəkildə fəaliyyət göstəriblər. Layihənin əsas məqsədi vətən müharibəsindən əziyyət çəkən uşaq və gənclərə, şəhid övladlarına, habelə ölkəmizdə yaşayan əcnəbi qaçqın statuslu şəxslərə kapoeira idman növü vasitəsilə psixoloji dəstək vermək olub. Kapoeira idman növü ilə biz onlara bir növ terapiya yaşatdıq, hansı ki bu idman növündə musiqi var, rəqs var, özünü müdafiə var və bu həmən Braziliya stili idman növü onlara böyük dəstək verdi. Tədbir davam etdiyi müddətdə biz istedadlı uşaqları üzə çıxardırdıq, hansı ki onların bu idman növü üzrə böyük potensialları ola bilər. Bir neçə uşağı biz Bakı çempionatında iştirak elətdirdik və həqiqətən də baxdıq, onlar müəyyən yerlər tutdular, fəxri kürsəyə yüksəldilər. Bu da qısa bir vaxt olmağına baxmayaraq çox effektiv oldu və həmən uşaqlar indən sonra da bizim məşqlərimizə davam edəcəklər, layihə bitdikdən sonra da. Yekundan razı qaldıqlarını bildirən BMT-nin Qaçqınlar üzrə Ali Komissarı Guido Ambrosio və Braziliyanın Azərbaycandakı səfiri Manuel Montenegro bu tip layihələrin gələcəkdə də təşkil olunmasını dəstəkləyiblər. Kapoeira incəsənətlə idmanın qovuşduğu bir növdür. Bu, gənclərin əqli və fiziki sağlamlığı üçün çox önəmlidir. Ona görə də layihə müharibədən əziyyət çəkən uşaq və gənclər üçün daha faydalıdır. İndiyədək görülən işlər müsbət nəticə verib və əsas məqsəd bu üç şəhərdə fəaliyyətimizi davam etdirməkdir. Gələcəkdə isə digər bölgələrdə də layihənin keçirilməsini dəstəkləyirəm. Layihənin əsas təşkilatçılarını təbrik edirəm. Mükəmməl iş görüblər. Uşaqlara göstərilən dəstəyə görə Azərbaycan Kapoeira Federasiyasına təşəkkürümü bildirirəm. Braziliya səfirliyi olaraq bu layihədən zövq aldıq. Layihə bundan sonra da davam edərsə, yenə də dəstəyimizi əsirgəməyəcəyik. Yekunda layihənin ərsəyə gəlməsində rolu olan məşqçi, psixoloq, sosial işçilər, könüllülər və bir sıra digər şəxsə Azərbaycan Kapoeira Federasiyasının prezidenti Günel Muradova tərəfindən sertifikatlar təqdim olunub.